6 ölkədən 60-a yaxın memar Şuşada aparılan və nəzərdə tutulan tarixi memarlıq abidələrinin bərpa və konservasiyası, tarixi mühüm abadlaşdırılmasını müzakirə edir. Mədəniyyət paytaxtımız bu dəfə Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunan Türk dünyası memarlarının Şuşa simpoziumuna ev sahibliyi edir. 2 gün davam edəcək simpoziumda abidə və qoruq şəhərlərin qorunma qanunvericiliyi də daxil olmaqla bir sıra mövzularda panel müzakirələr aparılacaq. Simpozium Türk dünyası memarları üçün birgə əməkdaşlıq, yeni ideya, fikir mübadiləsi imkan yaradır. Bilirsiniz ki, Şuşada bərpa quruculuq işləri sürətlə davam edir və bu işlərin hər birinin, necə deyirlər, əsas sütunlarından biri də müvafiq baş plana uyğun olaraq şəhərin tarixi memarlıq irsini qorumaqdır. Və bizim üçün, Şuşa üçün beynəlxalq təcrübə, xüsusilə müsəlman türk şəhərlərinin təcrübəsi belə bir işlərimizdə böyük bir töhfə verməsi deməkdir.